İndi növbəti istehkam, mən dünən də baxdım ki, bizim dəyərli İqbal Ağazadə dedi ki, artıq yeni istehkamlar qururlar Bəli, orada, xəndəklər qazırlar. qazırlar və bunu sülh mərəmlilərin yanında idilər. Deməli, biz görürük ki, bizə qarşı növbəti bir proses başlayır. Hətta bu proses o qədər təhlükəlidir ki, əldə etdiklərimizi belə itirə bilərik. Çünki bundan əvvəl Rusiya ermənilərin yanında arxa fondaydısa, bugün artıq ön cəbhədədir və qarşımızdadır. Biz nə vaxta qədər özümüzü də, cəmiyyətimizi də, dünyanı da aldadırıq ki, bunlar bizə sülh məramlıdır gəliblər. Bunlar bizi barışdırmaq istəyirlər. Bunlar burada. Axı burada heç bir sülh məramlı mövqeydən söhbət getmir. Eyni zamanda niyə Azərbaycan parlamenti bu necə ki Şuşa bəyannaməsini ratifikasiya etdi, bu üç tərəfli bəyanatı ratifikasiya etmir? Bilirsiniz, mən bu mövzularda əslində parlamentin fəallığını artırması zərurətinə ehtiyac var. Biz düşmən ölkə sayırıq, işğalçı ölkə sayırıq. Amma mən hər gün mənə jurnalist zəng gəlir, Ermənistanda hadisə baş verir, o haqda sual verir. Ermənistan parlamenti bu baş bu haqda sual verir. Yəni biz də baş verən hadisəyə Ermənistan reaksiya verməyə məcbur. Qoy mövzuları biz müəyyənləşdirək. Qoy Bəli. ermənilər bizim dalımızda Bəli, sürünsünlər. bəli, Bu doğru yox, deyirsiniz. informasiya siyasətində bu boşluqlar var. Və yaxud sizin toxunduğunuz məsələ ki, əslində separatçılar Rus hərbçilərinə birgə hərəkət edirlər. Xəndəklər onların gözü qarşısında qazılır. Bu işləri elə Moskvadakı siyasi mərkəzlər rəhbərləyir. Onlar istəyirlər ki, münaqişə qalsın, həll olunmasın. Bu, münaqişə vasitəsilə həm Ermənistan nəzarətdə saxlasın, həm də Həm də Azərbaycana təsir Azərbaycan, bəli. imkanlarını itirməsin. Əsas məqsədlər budur. Bu da yeni icad deyil. 200 illik siyasətini öyrənsək, tarixə baxsaq, onun davamıdır. Araya Qaratunyan yenə Moskvaya çağırırlar. Nəyə çağırıblar? Nəsə məsləhətləşmə özü biz zara çağırırlar. Bunu birbaşa Rusiya Müdafiə Nazirliyinə çağırırlar. Məsələn, Kremldə siyasətçilərlə görüşmür. Bəli. Orada gedir nazir o generallarla görür. Deyirlər bunu belə eləməlisən, bunu elə eləməlisən. Bizə də heç bir məlumat verir. Demək ki, özləri idarə edirlər o separatçılar. Özləri idarə edirlər. Necə ki, istəmirlər Ukraynada Donbas problemi çözülsün. Abxaziya, Osetiya problemi çözülsün. Dnestr problemi çözülsün. Bizim münaqişənin çözülməsini istəyir. İndi aydındır ki, mən bunu dəfələrlə demişəm. Ermənistanla biz bacarmışıq, bacararıq. Müharibə də bunu göstərir. Amma qarşımızda Rusiya olanda müəyyən çətinliklərimiz Çox var. çətinliklərimiz Ona görə var. Türkiyə ilə birgə addımlamalıyıq. Türkiyə ilə birgə planlar qurmalıyıq. Bax, Şuşa bəyannaməsinə görə iki ölkənin Genelkurmay başqanları, baş qərargah rəisi ildə bir neçə dəfə toplantı keçirməlidir. Bax, görüşmələr, fikir mübadiləsi, birgə nə edə bilərik, necə edə bilərik ki, bu Rusiyanın tək başına bu vasitəçiliyindən qurtulaq, bu Rusiyalı sülh məramının tək başına fəaliyyətindən qurtulaq, tək başına görünür ki, bizim çətinliklərimiz var, alınmayaq. Amma Türkiyə ilə birgə eləcək, Rusiya çəkinəcək. Rusiya, bunu Rusiyanın tarixi də göstərir, Sovet tarixi də göstərir, Rusiya imperiyası tarixi. Rusiya qarşısında boşluq görəndə onu doldurur, zəif görəndə onu əzib keçir. Amma qarşısında real güc görən o güclə hesablaşır. Və bu gün niyə Ukraynanı əzmək istəyir? Görür ki, Qərb Ukraynaya istənilən qədər dəstəkləmir. Heç bütün dövlətlər də silah veririk, amma Sözlə. gedib Ukraynanı bir gəl Rusiyaya qarşı savaşmayacaq. Ona görə Putin deyir ki, bunu əzib keçmək lazımdır. Putindən qabaq o birilər də elə düşünər. Amma qarşısında real güc Ukrayna NATO ölkəsi olsaydı, Putin heç vaxt riskə gedib NATO ölkəsində savaşmaz. Bunu özü də mətbuat konfransında qeyd etdi. Dedi, siz məndən nə istəyirsiniz? Necə Ukrayna NATO ölkəsi ola bilər? Mən Ukrayna ilə savaşsam, gəlib onda belə ki, Fransa ilə savaşmalıyam, Amerika ilə savaş. Vaxtında Qərb Ukrayna NATO üzvü eləsəydi, ən böyük günahkarlar da Fransa və Almaniya oldu, mane oldular, Amerika dəstəkləyirdi. Eləcə də biz güclüyük, bəli, 2-ci Qarabağ savaşında qələbə çaldıq. Amma bu gücümüzü bir daha başqa istiqamətlərdə göstərməli. Türkiyə ilə birgə hərəkət etməliyik. Türkiyə reallığını Rusiya qəbul edib. Bu bizim ən böyük uğurlardan biridir.